Qafqaz müsəlmanları idarəsinin qazilər şurası Ramazan ayının başlanması ilə əlaqədar fətva verib. Bu il üfüğümüzdə təzə ayın aprelin 13-ü şam namazı zərəfəsində görünəcəyinə görə Ramazan ayının biri miladi təqvimlə aprelin 14-ünə təsadüf edəcək. Eydül Fitr Ramazan bayramı isə ayın görünməsindən asılı olaraq may ayının 13-ündə qeyd olunacaq. Yoluxmaların artma təhlükəsi olduğundan Qafqaz müsəlmanları idarəsi xüsusi karantin rejimi dövründə adət ənənələrimizə söykənən kütləvi dini mərasimlərin müvəqqəti olaraq keçirilməməsini tövsiyə edir. İftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştirakıyla açılmasına çağırır.